138 gündən sonra Laçın Xan kəndi yoluna toplaşan QHT təmsilçiləri və hakimiyyət yönümlü fəallar aksiyanı dayandırıblar. Aksiyacılar Azərbaycan dövlət nümayəndələri ilə görüşdükdən sonra toplaşdıqları əraziyə qayıdıb və etirazçılar müzakirədən sonra aksiyanın dayandırılması ilə bağlı bəyanat oxuyublar. Milli Məclisin İntizam Komissiyası deputat Vahid Əhmədova töhmət verib. Deputat bir neçə gün öncə bloger Mehman Hüseynova verdiyi müsahibədə bəzi deputatların bizneslə məşğul olmaları, onların düzgün seçilib-seçilməmələri və s. məsələlərlə bağlı danışmışdı. Aprelin 28-də Rusiyanın Kiyev və Ukraynanın başqa şəhərlərinə raket zərbələri nəticəsində uşaqlar da daxil azı 16 nəfər həlak olub. Ukrayna prezidenti Volodimir Zelenski bu zərbələri Rusiyanın terror gecəsi adlandırıb. O Twitter'da yazıb: "Rusiya terrorunun daha bir gecəsi. Raketlər və pualar. Rusiya şəri yalnız silahlarla dayandırıla bilər. Bizim müdafiəçilərimiz bunu edirlər. Bir də bunu sanksiyalar dayandıra bilər. Qlobal sanksiyalar gücləndirilməlidir."